Hər hər vaxtınız xeyir olsun. 27 Noyabr tarixində keçirilmiş Güvən 3 sınağının 10 sinif üzrə Azərbaycan dili suallarına baxacağıq. Müəllim paylaşacağı idi. Bizim kanalda istəyən məmurlarımız sadəcə işlərdə oldu deyə mən paylaşmalı olacam. 1-ci sualdan e, başlayaq. Hansı sözə aid xüsusiyyət verilibdir? Yazısı və deyişi arasında 4 fərqli məqam var. Burada elə bir söz yoxdur. Omonimlik xüsusiyyəti olan düzəltmə isimdir. Bəli, vergi sözü verməkdən verir. Cavabımız olur burada ilə 2 B variantı. Növbəti sual. İşarə əvəzinə sonra vergül düzgün qoyulduğu cümlələri müəyyən edim. Onda biz ə, bu işarə əvəzliklərinə baxmalıyıq. B-də bu yolun bir sonu olmalı təyinindişdəndiyi üçün vergül qoyulmalı deyil. C qalsın. D-də öz təyinə əvəzlik gəldiyi üçün bundan sonra vergül qoyulmur. Cavab qalır ə, C variantı. Növbəti sual. Oynaq sözün son samiti nə zaman g kimi tələffüz olunur? O da saitlə başlayan söz və ya şəkilçilə gəldikdə. Məsələn, <coughs> üzr sayın oynaq ağrısı. Sonra biri toplu isim kimi işlədə bilmir. Bəziləri meşə və çalxım sözləri toplu isim kimi işlədə bilmir. Tamamdır uşaqlar. Deyin hansı cümlələrdə bütün sifətlər adi dərəcədə? Məsələn, bir də <coughs> çox yaxın var. Olmaz. 5də ən savadlı var. Bunlar çoğatma dərəcəsindədir. 1-5 çıxanda elə cavabımız qalır 2 3 4. Sonra fikirlər hansı sözün səs və ə, hərf tərkibinə aiddidir? Deyil, saitlə samitlərin sayı bərabər deyil. Yəni səs artım var çayna sözündə. Qarşılıqlı olmayan 3 samit istifadə olunmuşdur. Bəli. Bir artılıqla yə samiti n samitləri. Sonra 2 və 3-cü samitlərin sayı eynidir ə düzdür. Q çar, t çar, bir də u girmişdi. n da cingiltirdi. 2 cingiltirli ki çarımız var. Yəni cavabımız qaldı burada C variantı. Sonra 7-ci suala baxırıq. Verilmiş cümlədəki sözlərlə bağlı doğru kimi yénin deyir. Astan tərəfə düşmüş üçaqoca baxıb birinə nərl deyir. Qah dağırdan yerə uzanıb qvrulurdu. Burada astan sözü heyvan mənasında olduğu üçün xüsusi deyil, bir səhvdir. Bir də rahatdıq. 2. Yönlük halda olan hər 3 sözün qrammatik mənası eynidir. Xeyr, yönlük halda qocaya, tələyə sözləri burada uşaqlar biri sifət, biri də isimdir. Yəni bu da səhvdir. Cavab qalır B variant. D digərlə baxmağa heç yer qalmadı. Görəsən yığırımla, bəli. Ümumiyyətlə bağlayıcı yanlış fikirməyəyləndir. <coughs> burada uşaqlar Azərbaycan sözü normalda bizdə vergül axıra düşür Azərbaycan sözündə. Sadəcə olaq burada torbağına canım qurbanı Azərbaycan xitab olduğu üçün vurğu sona düşmür. Ona görə cavabımız qalır C variantı. Yani. Digər variantlar düzdür. Davam edirik 9-cu sualda. Hansı müdiriş kimsəvəzliyi, heç kim əvəzliyinin sinonimi kimi işlənməmişdir deyir. Bəs əvəz edək A-nı saxlaq, B-yə baxaq. C-yə baxaq. Kimsə bilməz ki, neçə adamdan oldum məyus. Heç kim bilməz ki, neçə adamdan oldum məyus. Və yaxud da ki, heç kim bu işin axırını necə quturacağını düşünmür. E, heç kim heç kim bilməz tanrı dağının yaşını. Bula həmsə olur. Məsələn A variantı isə məna baxımından oturmur cümlə orada. Sonra onunsa baxaq. Deyək ki, mədlənin birində düzəltmə isim ismə xas olan qrammatik şəkilçilər qəbul edir. Bəl, mənsubiyyət, ə, hal, xəbər şəxsisi də qəbul edir. Baxaq. Cəm şəkilçisi və yoxdaksi. Məsələn B-yə baxaq. Gül şeirin gülüşlərindən qırılmaq bilməyən bir ahəng salır. Gülməkdən gülüş, ləllər, cəm, güllərin mənsubiyyət, dandan da çıxışlıq. Və salam. Qrammatika şəslə qəbul edib də bu söz. Həm silib düzəltmədir, gülməkdən gülüş fərdən isim yaradıb. Sonra 10-su. So, Məcazi mənalı ifadə istifadə etmiş cümləni müəyyən edin. Acı ağa şirin yalan. Cavab E variantdır. Sonra 12. Hansı cümlələrdə sifətin xüsusiyyətlərini daşıyan isim işlənmişdir? Sifətin xüsusiyyətini daşıyır amma isim olsun. Polad tiyə və biz həm şey deyirəm dəmir qapı, polad tiyə, yun çorab. Bular səfərcətdən daşıyan isimlərdir. Cavab qalır 1 4. Digər variantlarda elə bir şey yoxdur. Elə bir diaqramda əsasən doğru fikirlərin məyinin ikincilər, kimlər ikincilər bu saydı, eee, birinciliyi ismidir. Aha, nə suala cavab verir? İkincilər kimlər ikincilər? Bu nə suala cavab verir? Bir səhvdir, yəni xüsusiyyət deyil. Quluş da düzəltmədir. Bəli, amma birincilər üzətim olduğu üçün birinciyə xas olan xüsusiyyət deyil. İkinincini də öyrədə bilərik. Hər ikisinin kökü sayın eyni qrammatik məna növünə aiddir. Bəli, hər ikisi 1-dir. 1 2-dən ikinci, 1-dən də birinci yaranmışdır. Üçü öyrədəcəyik. Sonra kim suala cavab verir? İkincilər kimlər? İkincilər o birincilik nə, birincilik nə sualıdır? Kim birinə suala cavab verir? Ona görə 4 də olmaz. Sonra isimdir. Bəli, beş isimdir, amma birinci, ikincilər saydır. Cavab qalır B variantı. Sonra 14. Yığınluğu deməyin eləyir. Yazılışı və tərəfsi düzgün olan söz, məsələn, qaranlıq sözü buradan düz yazılıb, amma səhv tələffüz olunub. Xeyr, yə əträ bilmərik birinciyə. Birinciyə cəhərlər, uşaqlar, saçqınlar sözün. Saçqınlar düz yazılıb, tələffüzü l n olur. Və və salam. Birinci düzdür. Sonra həm yazılışı həm tələffüzü yanlış olan söz. Məsələn, özün ömürlülük yazılır, amma tələffüzündə də l r olmalıdı, çıxışlıq olmalıdı, bu da olmuyor. Yenə səhvdir. Birə c, 2-ə r, 3-ə. Yazılışı düzgün olsun, tələffüzü yanlış olsun. Məsələn, burada b. istifadə, uzanma var, 3-ə b. Sonra bir də y. Qaranlıq ə, düz yazılıb, amma tələffüzündə l n olmalı idi. E, sonra bir də f. Tükenmək buradan ə tükənmək düz yazılıb. Tələffüsündə isə n m olmalı idi. Çıxıştırı çı olub o oh, heç, amma n da m olmalı idi. 4-də də d olur. Yazısı yanlışdı. Bəli. Ötkenlikdə g yox ç ilə yazılır. Tələffüsdə g olur. Cavab qalır burada A variant. Sonra sifət işlənmiş cümlələr deyil. Zərərli sözü burada 1-ci də sifət deyilə 2-də qəribə sözüdür. 4-də də boş sözləridir. Cavab qalır D variantı. 16-cı sual. Fikirlərdən hansı doğru deyil? Cavabımız burda C variantı. Kimə təsirsiz cavab xəbər ola bilmir. 17-ci sual. Hansı sifət feldən düzəlməyə? Uşaqlı yaranmaq başqa şeydir, gəlmək başqa şeydir. Düzəlmək deyəndə biz sonlu şəkilçiyə baxmalıyıq. E, məsələn, cavabımız ilə burda C variantıdır. Yarmaq felindən yara ismi düzəlib. Yara ismindən e, yaralı sifəti düzəlib. Deməli e, isimdən düzələn sifətdir. Bu feldən düzələn sifət deyil. Cavab qalıb C variantı. Bir dəqiqə bunu siləcəm. Hə. Sonra 18 hansı bənd tək əvəzlisə eyni məna növünə aid deyil. Məsələn burada biz mən, onun şəxs əvəzlikləri, öz, bütün, hər, tək növ əvəzli, elə, belə, həmin, haman işarə əvəzlikləri. Sonra ə, kim, hara, necə sual əvəzlikləri. Cavab qalıb B variantı. Burada hərəsindən bir dənə verəcəm. Sonra sözlərin birində vurğusuz sərf göstərilir. Aş sözünün sözü uşaqlar burada axıra düşür vurğusu. Cavab B-dir. Sonra hansı bənddə nomratlı söz kəmiyyət fərqi yarada bilər? Kəmiyyət fərqi yaradırsın deyir. Burada da e, cüt və dəst sözlərdə uşaqlar burada kəmiyyət fərqi yaradırlar. Yəni E variant. Sonra damildir. 21-ci sualda hansı məyəyyəncəyə yarayış qaldığı ilə işlənmiş sözü giyilməyə yarayış qaldı çevirməli olmur. Məyəyyəncəyə yarayış qaldı. Məsələn, məktəbi nəhayət Yerinçi məktəb bayətində güləşəcək. Olur. Ananın zəhməti, ana zəhməti oğundulmadı. Budu olur. Sabahki tədbirə Zülfüqarın atası Zülfüqar adası da dəvət edib. Xeyr, burada artıq məna ödəmədi. Cançıydı. Dev durməsən. Səfran ətrafı ə, sonra güllənin səsi olur. Sonra 23-cü. Yenə bu gəldim. Həssi cümlələrdə rəqəmlə yazılmış saylar sözlə yazılsa, tərkibində iki şəkilçisi olmaz. Məsələn, burada e, sözlər verilib. Bunlar rəqəmlə yazılıb: 50, 100, 1, 928. Onlar sözlə yazılsa, iki şəkilçisi işlənməz deyir. Məsələn, 50-ni 100-ə vuraraq burada bir şey olmur, bir dənə deyilə. Ankusun 3-ü nə? 2 dənə də olmaz. Axşam saat 9-da. 9-da bir dənədir. 13, 7. Sonra mənim uşaqlardan ikisinə, 2 dənədir. Onunla görüş e, görüşümüz ayın 8-inə, burda da 2 dənədir. Cavab qəbulu y. Sonra 23-cü səhifəsiz aşağıda canlı sözlərlə də işlənib, e, hansı sözlərlə işlənib nə sualına cavab versə, addı qaldı olar. Məsələn, kitab çatmadı, çatmadı nə kitab, kitab yazıldıqca, yazılacaqsa nə kitab cavab verir. Cavab 200. Məsələn, kitab səhifələri, kitabın səhifələri kitab oxuduq, kitab oxudu, kitab oxudu təsir kitab səhvələ, səhvələ kitab göndermə, təsirli şal, kitab səhifələ, kitabın səhifələ qeydimi yərir, kitab göndərmək, kitabı göndərmək və qeydimi təsirli şal. Sonra 24-üncü sual. Hansı cümlələrdə yaxın mənalı frazeoloji birləşmələr işlənib? Məsələn, birdə daşın atmaq, bir şeyin daşın atmaq və əl çəkmək, yəni bulaşsa frazeoloji birləşmələrdir, <coughs> yaxın mənalıdır. 1 3 sinonimlərdir. 25-ə baxaq. 25-inə sala baxıram. Çıxışlı, xalq şəkilcisi işlənmiş isim. İsimdə diqqətli olmalıyıq burada. Burada neçə söz uşaqlar? Məsələn, burada 3 səhvdir. Bu torpaq çoxdan bizimkənd cəmiəti, çoxdan zaman zərfidir bu. 3 səhvdir. Sonra burada 5 səhvdir. Soyuq sifətdən bizə isimdir. Sonra 5-dən dikilləyirdi. Cik, bu da tərazərəkə zərfidir. Cavab qalıb burdan hansılar? 2 qalır, bir də 4 qalır. Sonra quru sözlə düzəltmə sayı işlənmiş cümlə sayı işlənsin, quru sözlə düzəltmə olsun. E, məsələn, burada <coughs> çoxdan bozulmuşdu zaman zərfi idi, olmaz. 1-ci, birdən-birinci. Sonra dəfələrlə üzü göstərmək. Bu da təzərləş zərfidir. E, cümlənin boşluğu burada. Bir də onlarladan bəy götürürlər, bu da saydır. Cavab qalır burada da 2-4. Sonra Eleven diaqramına əsasən. Sürü sözü, Ceyran sözünə baxır uşaqlar, bizdən bura diqqət eləməliyik bu sözlərə. Qurulmuş sözcətim isimdi, bəli. Bura A gedir. Toplu isimdir, bəli, birə AC. Sonra adı qaldadı, Ceyran sözü 2B. Tək isimdir hər ikisi. Toplu isimlər topluq bildirsə də təkə gedir. Formaca sözəcə xüsusilə heç birisi. Eee, suretdə olan uşaqlar mətndə də baxaq, görürsüz mətndə ölü dənizdən söhbət açılır. Silogizmə baxaq, deyək okeanla çıxışı olan söhbətdən azadlanır. Nəcə ölü dəniz əslində dənizdir, çünki onun okeana çıxışı yoxdur. Bunu burada yaza bilərik. Okeana çıxışı yoxdur. Sonra 29-cu -um, sual. Tünd qara hərflə verilmiş ifadənin həqiqi və məcazi dil baxımından mətndən fərqli mənalı cümlədə işlədiləndir. Eee, duzlu duzlu məzəli söhbətlər məsələn. Onu da götürməyəcəklər. Bunları istəyiriz. Sonra Ölü Dəniz niyə ölü adlandırılıb? Burada da kifayət qədər niyə Ölü Dəniz adlandırılıb məlumat var, yəni. Buradan da baxa bilərsiniz. Oldu uşaqlar, videonu bəyənməyə və kanala abunə olmağı unutmayın.